2020-ci il 44 günlük müharibədə hərbi əməliyyatlar daha çox Azərbaycan ərazisində keçir və ordumuz Qarabağı düşməndən təmizləyir. Lakin Azərbaycan-Ermənistan şərti sərhədli boyu əks tərəf durmadan manevrlər etməklə vəziyyəti nəzarət altında saxlamağa çalışırdı. Lakin Kəlbəcər istiqamətində bu tip manevrlər və silahlı təxribatlar özünü daha çox biruzə verirdi. Erməni ordusu hərbi hissələrini şərti sərhədə daha da yaxınlaşdırır, təmas xətti boyu ardıcıl bütün mövqeləri açıq tuturdu. Bu, həm siyasi, həm də hərbi cəhətdən vəziyyəti daim gərgin saxlamaq məqsədi güdürdü. Ermənilərin yerləşdiyi mövqələr Azərbaycan arasında olan yolları lazım olanda atışə tutmaq imkanı da verirdi. Bu da öz növbəsində dinç quruculuq işlərinə, ərazilərin minalardan təmizlənməsinə, ordumuzun hərəkətlərinin və yer dəyişməsinin nəzarətdə qalmasına imkan verirdi. Sentyabr ayında düşmən Kəlbəcərin Yerlicə yaşayış məntəqəsi istiqamətindən başlayaraq ərazilərimizi daha intensiv atışə tutmağa başlayır. Eləcə də silahlı qüvvələrimizin iki təminat avtomobilinin atışə tutulması ermənilərin daha geniş miqyaslı təxribata hazırlaşmasından xəbər verildi. Getdikcə vəziyyətin gərginləşməsi hərbi toqquşmaların Azərbaycan ərazisinə keçmək təhlükəsi yaradırdı. Vardenis və Sisyan ərazilərində yerləşən erməni ordusunun hissələri Kəlbəcər üçün real təhlükə yaradırdı. Sentyabrın 11-dən etibarən Gorus, Vardenis və Sisyan ərazilərində yerləşən erməni hərbi hissələrinin bizim mövqələri atışə tutması daha da intensivləşir və ayın 12-sində ən pik həddə çatır. Belə olan halda hərbi toqquşma qaçılmaz olur. Düşmən yüngül atıcı silahlarla paralel minatan və ağır artilleriyadan istifadə etməyə başlayır. Bu, artıq ermənilərin məqsədini biruzə verir. Ön mövqələrimizi atışə tutaraq irəliləmək və Azərbaycan ərazisinə daxil olaraq Kəlbəcər və Laçın istiqamətində möhkəmlənmək. Belə olan halda Azərbaycan ordusu əks əməliyyata başlayır. İlk olaraq ermənilərin müdafiə rayonlarının dərinliklərində yerləşən hərbi hissələr, hava məkanını nəzarət edən hava hücumundan müdafiə sistemləri, ön xətt mövqələri vurulur. Paralel olaraq quru qoşunları ərazinin çətin reliyefini nəzərə almaqla irəliləyir və düşməni pərən-pərən salmağa müvəffəq olur. Həmçinin pilotsuz uçan aparatlarımız ermənilərin artilleriya bateriyalarını və dəstəyə gələn qüvvələrini durmadan vurur. Düşmənin 2 S-300 kompleksi, S-125 Zenit raket qurğusu və tuşlama stansiyası, radar sistemi, radioelektron mübarizə stansiyası sıradan çıxarıldıqdan sonra hava məkanı tam nəzarətə götürülür və nəticədə dronların dəstəyi ilə irəliləyən komando və xüsusi təyinatlar Ermənistan ərazisində onlarla düşmən postunu məhv edir. Bu əməliyyatın unikallığı onun sürəti və yüksək dağ ərazisində keçirilməsidir. Əməliyyat başa çatdıqdan sonra erməni tərəfi 210 nəfərin öldüyünü, 293 nəfərin yaralandığını etiraf edir. Sentyabr əməliyyatı düşmənə bununla çox ciddi zərbə vurmaq imkanı verir. Əzəli torpaqlarımız ordumuzun nəzarətini keçir, düşmən çox geri oturmalı olur. Artıq indiki Ermənistan ərazisində əsas yol arteriyaları ordumuzun vizual nəzarətini keçir. Bir sıra yaşayış məntəqələri də bizim vizual nəzarət altında yaşayır. Sentyabr əməliyyatında Azərbaycan ordusu çox vacib olan yüksəklikləri ələ keçirməklə operativ və strateji üstünlüyü də ələ alır. Azərbaycan-Ermənistan şərti sərhədi boyu status quo bərpa edilir. Erməni tərəfi növbəti ağır məğlubiyyətin altından hələ də çıxa bilir.